Ümid Aslan kanalından hamza salamlar dostlar, mən Ümid. Bugünkü videomda Metastonia baxacaq. 15000 kalori yiyir. Bu adamı mən əvvəllərdə baxmışdım. Bu çox yeyir, mədəsi yağın tez işləyir də bunun. Hər şeyi yiyir, yəni insan normal bir günlükdə insan yesə mənə məsəlsin bu qədər şey, insan mədəsi dözməz. Amma bu necə olub indi baxacaq. Bax, bu kameram buradan yekəldim. Belə yaxşıdır. Baxaq. Reaksiya videosudur. Başda qoy. Okay, bu şokoladlı çubuqlar olur deyir uşaqlığımızda. O Ozmo idi, kinderdən saxladılar. Çox aldı ya. Bir əşkəl altıdır. Paskasında biri 7 dollardır. Qılısı 1.6-dır paçqası, 1000 kalori, bax 16.000. Amma burada 15-dir, biri 16 kaloriddir. Baxa, cama çox çək edir. Aç da aç onları, aç. 45 boxes. No, 45 boxes of Pocky. So this is a challenge. 45 boxes of Pocky, whatever that comes out to in the end. I'll tell you it all. Yani çınıklar da gelecek. Mesaj işitmedi size bile dediğim yeni çınıklar da gelecek. Hələ özünüz də şəhərlərə yazarsınız, özümdən də qoyardım hələ ki. Dolub daşır da, tüz elə. Onlar sərqəyinə düzmək var. O deyəsin birini yediyə bir yax. Baxın. Yağın yiyir. Aleyküm əsələm. Amma burada baxın 15.000 kalori. Deyilə. Aday, niyə niyə bu? Südü süt niyə çəkir? Hə, südü içəcək. Hə, 1602 ədəsi də vurdu. Ha, bir anı. Bu da zor değilim. Bu kadar niye dağıtım, özür dilerim. Peki nasıl bir kodlarına göre ya bu? Tökülü ve tökülü ağzından da. Hamısını yedi qutardı dostlar da, biraz bura qoyum. Məsəl üçün. Ya qalıb, hələ çox qalıb. A, hələ yiyir bu. Necə sadır bu?
Ben buna koy atlıyor ya. Buna da spam ben. Koyun buna. Yani nefsi bir çekerse de üzül istiyorum dostlar, başlayayım onun için de. Nefsi bir çekerse. Bu kadar kullan ki içecek. Bir saat vakti var. Evet. Özde bunları çekiyorsan adamı çok doyuruyor, nedense bilmiyorum. Ama adamı yine 700'e yemeye geliyor. Bir de geçiş geçiş. Aha çiğ köfte kimdi bu da? Hala yürü bu kadar şeyi. Mediye bak Allah hakkı. Haraya kadar gidecek? Götürmek. İndi bu kadar şey indi sıçması var ya. Qanlı bomboşluqdu da ayağını. Ayağın çox yer tuturdu ya da mədəsə testə düşür, bilmirəm. Heç bir də kök. Bir də fikir versin ya fitness azaltısa geçsə bu kadar şey yesin kökəlməlidir. İşin o yanı var ki kökəlmək, elə bir qurdu var. Zararlı diye ama ısırmaya da tutuyordu. Gözü umuruna bak. Thank you.
Neresinde kaldı? Evvel, evvel dostlar, McDonald's deyil, bir deyilsin deyirlər ki, kolaları pulsuz verirdi. Həddən artıq çox deyir da kola. Özellikle onların xüsusi kola, bir ay dadıza dağılır. Məncə elədir. Mən şəkərsiz kolaları deyilmiş. Pis deyəni, prov eləmişəm. Bir də çərşənbəniz də mübarək ama Xocalıya düşür da, baxın. 26 fevraldır bugün. Və elə bir həmşeyli olmur deyə, Xocalıya düşmür günə. Hələ Novruza, mən dostlar, bu boyda kağızı düzəltmişəm. Onu sizə göstərəcəm, amma Novruzda onu mən yandıracam, demişəm. Onu da çəkəcəm, Allah haqqı, videosun. Aa, yeri qutar getirəm. Bu videodan bu qədər dostlar. Ay, özünüzə yaxşı baxın, sağ olun, bay bay. Blok Mango'nun da videosu gələcək. Yəni, narahat olmayın. Bir baxın, burada görsənir. Hani gələcək. Sağ olun, bay bay.